Uşaklar size bir daha salam verirəm. Bayaqları yoldaşlarınızla yox, dedin sən de yox ya. Özümü yeniden sizi təqdim edin. Mən Zeyhun Əsgərov, İsmail Rahim. Fəndə olub məktəbində çalışırım. Mən Azərbaycan dili ədəbiyyat müəlliyəm. Təhsildə inkişaf innovasiyaları üzrə 5-ci qrant müsabiqəsi çərçivəsində məktəblərin əməkdaşlığı layihəsi vardır. Mən bu layihənin rəhbəriyəm. Bu məktəbdə və sizin sinifdə biz xoşluqların natalandırmanın səhnələşdirilməsi ilə bağlı təlim aparacağıq. Xoşluqların natalan, mən istərim sizə sual verim. Kimdir? Kim deyər? Xoşluqların natalan kimdir? Xoşluqların natalan, hansı məşhur fransız yazıçılar hansı sınıfdə siz nadirlərlə bağlı bir əfsanə keçmişsiniz və bir əsər keçmişsiniz? Ana rəhmi əfsanəsi var 6-cı sınıfdə və Oleksan Dövdəmanın da bu əsərindən bir parçadır. 6-cı sınıf. Uşaqlar, Xoşubanın adılan qralını yazmışdır İlyas Əfəndiyev. İlyas Əfəndiyev bizim Sibir ədəbiyyatında məşhur dramaturgumuzdur. Əsərli əsərlər yazan çox məşhur bir simadır. İlyas Əfəndiyev özü əslən Füzulidəndir və yazdığı drama əsəri Qarabağa aiddir. Konkret desək, Natıvanla bağlı və Şuşanın ümidinə aiddir. İlyas Əfəndiyev o zaman bu əsər yazmanın məqsədi nə idi? Bir dənə məqsədi vardı. O da bizim milli hislərimizi daha da belə deyək, qüvvətləndirmək, xalqımızın hələ bəlkə bilmədiyi və yaxud da unutduğu elə məsələlər var ki, spektifləri vardı, onları yenidən bizim nəzərimizə çatdırmaq. Və İlyas Əfəndiyev bu əsərində yalnız Şimali Azərbaycan, yalnız Qarabağdan yaxudan eyni zamanda Cənubi Azərbaycana aid olan məsələlərə də toxunur. Və dolayısıyla Şimali və Cənubi Azərbaycanın birliyi, vətənimizin birliyi, əqidəsini, belə deyək, məhcurəsini ön plana orada çəkir. Və aşağı şəkildə o, deməli, problem orada duyulur. Biz sizinlə bu vasitənin müəyyən, deməli, bir neçə epizodunu səhnələşdirməklə bağlı indi təlimat edəcəyik, mən təlim edəcəm. İlk öncə istərdim ki, sizə deməli, layihənin təlimçisi Hüsnəli Əsədovanın bir əsərlə bağlı çıxışını göstərdim.